hər üzümlü səbəblərdən ə, yel saxlaya bilmirsə və ya sidiy qaçırdırsa və hər hansısa bir xəstəliyi varsa daimi disə və bundan ə, qurtara bilmirsə, o zaman insan əzanın vaxtında namaz üçün dəstəmazlanır. Yəni ondan öncə almır, həmin vaxtında alır, əzan verildikdən sonra nafilələri, ə, sünnələri qılır, sonra fərzi qılar. Ə, hətta namazın içərisində ondan yel çıxsa və Sədit gəlsə belə, ondan sonra da uzatmadan, vaxtı uzun etmədən son sünnətləri qılar. Onların hər birini üçün bir yerdə edə bilər. Allah daha gözəlmələr. ixlasla.com saytı tərəfindən təqdim olundu.